Qarabağ münaqişəsi başlayandan sonra bir neçə dəfə imkan olmuşdu ki, ümumilikdə sülh əldə olunsun. Eləcə də Türkiyə, Ermənistan və Ermənistan-Azərbaycan münasibətləri normallaşsın. Bir neçə dəfə kənar qüvvələr bunu pozmaq üçün xüsusi təşəbbüs göstərib. Xüsusən 2001-ci ildəki proseslərdə, əvvəlcə Parisdə, sonra demək, Kivestə, ABŞ-da davam etdirilən proseslərdə biz bilirik ki, İranın xüsusi pozucu rolu olub. O vaxtda bu dəhlizlər məsələsi gündəmə gətirilmişdi. ATƏT-in Minsk qrupunun Fransalı həmsədri tərəfindən, ABŞ-dan olan həmsədri tərəfindən və həmin prosesdə bizə məlumdur ki, İran xüsusi maneə törətdi. Hətta qərb dövlətləri İranın mövqeyinin bir qədər dəyişməyi üçün Fransanın İrandakı səfirini vəzifədən azad edib ATƏT-in Minsk qrupuna həmsədir təyin eləmişdilər ki, onun İran rəsmiləri ilə dialoqu yaxşı idi. Bəlkə o İranı yola gətirsin ki, ümumi sülh hamının xeyrinədir. Amma təəssüf ki, İran o vaxtda ümumi sülhü, Cənubi Qafqazda əldə olunacaq ümumi sülhü öz mənafiyi baxımından nəyə görəsə zərərli bir məqam kimi gördü. Yəni, indiki halda da bu gedən proseslər var. Danışıqlar prosesi, Ermənistanla Azərbaycan arasında bu problemi tam həll etməyə yönəlmiş. Ən azı Azərbaycan tərəfdən, Türkiyə tərəfdən, bəzi kənar qüvvələr tərəfdən bir niyyət var ki, bunu bir dəfəlik həll edək. Cənubi Qafqaz sülh və əməkdaşlıq mühiti olsun. Ermənistanı bu sahədə daşındırmağa çalışan dövlətlərdən biri çox-çox təəssüf ki, İrandır. Və çox maraqlıdır ki, İran rəsmiləri, Ermənistan rəsmiləri ilə keçirdikləri görüşlərdə bir yandan sanki kənar güclərin regionda gəlib hansısa destruktiv mövqe nümayiş etdirməyindən güya narahatdırlar, amma ən destruktiv rolu, biz görürük ki, 44 günlük müharibənin sonuna doğru biz bunu xüsusən görməyə başladıq. Azərbaycan öz ərazilərini işğaldan tam azad etməyə başladıqca İranın necə agresivləşdiyini gördük. Tam azad etdikdən sonra o davam edən agresiyanı gördük və indi də sülhün əldə olması prosesində yenə eyni yanaşmanı gördük. Yəni, təəssüf ki, İran çox güman ki, strateji bir təzad içərisindədir. Yəni, Cənubi Qafqazı necə ki, Azərbaycan müstəqilliyinə qovuşanda 91-ci ildə İran Cənubi Qafqazı doğru dəyərləndirə bilmədi. Ondan sonra bir neçə dəfə Azərbaycan ona fürsət verdi. Hətta əsrin müqaviləsinə də dəvət olundu İran. Onda da İran yenə pozucu rol oynamağa çalışdı. Böyük bir imkana malik olsa da. Və sonra yenə Azərbaycan qonşularından normal münasibətlər qurarkən müxtəlif regional layihələri ya bir parçası olarkən, ya da İranı da yəni, birbaşa özü təşəbbüslə çıxış eləyəndə, tutaq ki, Şimal-Cənub dəhlizində İran üçün də lazım olan bir demək, yoldur, Azərbaycan üçün də əhəmiyyətlidir. Elə məqamlar oldu ki, İran hansısa səbəblərdən Şimal-Cənub dəhlizinin reallaşdırılması istiqamətində addım atmağa imkanının çatmadığını dedi. Yəni, açıqda deyirdi ki, niyyətim var, amma imkanım çatmır. Azərbaycan öz maliyyə resursunu cəlb elədi buna. Ki, bu Şimal-Cənub dəhlizi də reallaşsın. Sadəcə Şərq-Qərb yox, Şimal-Cənubdur. Və İran Azərbaycana təşəkkür etməli idi. Bütün bu pozitiv, müsbət roluna görə. Amma görürük ki, bütün Azərbaycanın atdığı bu müsbət addımlara baxmayaraq, İran Azərbaycanı əsaslı şəkildə ittiham etməyə və regionda ümumilikdə sülhün əldə olunması prosesinə çox-çox təəssüf ki, mane olmağa çalışır. Ermənistan ilə son danışıqlarda da biz bunu xüsusi görürük. İndi verilən açıqlamalar var İran və Ermənistan rəsmilərinin iki tərəfli görüşdən sonra, çox tərəfli görüşdən sonra verdikləri açıqlamalar var. Bizim təxminimiz oldu ki, o açıqladıqlarından kənar çoxlu məsələ müzakirə olunur. Orada heç də sadəcə iki tərəfli məsələ müzakirə olunmur. Yəni, Ermənistanın baş nazirinin deməyi ki, bu görüşdə biz həm də Türkiyə ilə bağlı məsələ haqqında danışdıq, İranı məlumatlandırdıq. Məsələn, Ermənistan-Azərbaycan sülhü barədə və ya Ermənistan-Türkiyə münasibətlərinin normallaşdırılması barədə İran niyə ətraflı məlumatlandırılmalıdır, əgər İran narahat deyilsə bu prosesdəki irəliləyişdən? Axı, İran, deyək, İran üzərindən bir normallaşma prosesi geçsə, deyək ki, bu dövlətlərdən biri İranın digər... Vasitəçi deyilsə nə üçün? Vasitəçi deyil və İranla bağlı bir məsələ yoxdur. Tutaq ki, bunlar ikisi birlikdə İrana qarşı bir plan mı qurur? Xeyr. İran bu proseslərdə bir tərəf deyil, bir vasitəçi deyil və İranın maraqlarını təmin edəcək ya da mane olacaq bir proses yoxdur burada. İndiyə qədər də olmayıb. Heç vaxt olmayıb. Bu halda mənim təxminim, bu məlumatlandırma prosesi ondan ötürüdür ki, İran doğrudan da bundan narahatdır. İran belə iddia edir ki, güya
başqa dövlətlərin burada gəlib pozitiv fəaliyyəti var. Əslində Paşinyanın o açıqlamasından görünür ki, burada sülhün əldə olunmasına mane olmaq istəyən tərəf və Azərbaycanla Ermənistan arasında sülhün əldə olunmasına mane olmaq istəyən tərəf eyni zamanda Ermənistan-Türkiyə münasibətlərinin normallaşmasına mane olmaq istəyən, mane ola bilməyəcək çox şüman ki sonda, ona görə mane olmaq istəyən tərəf deyirəm, İrandır. Və İran doğrudan da Ermənistana bununla bağlı təzyiq edir ki, mən bütün detalları bilmək istəyirəm. Bütün detalları bilmək isə, biz daha öncə başqa vasitəçi dövlətlərdə də bunu görmüşdük. Bütün detalları bilmək çox vaxt prosesə mane olmaq niyyətindən qaynaqlanır. Prosesi pozmaq niyyətindən qaynaqlanır.